11. hədis və burada bu hədisə ünvan olaraq şeyh buyurur ki taharatu su'rul hirra yəni pişiyin su içdiyi qabda qalan suyun təmiz olması və yaxud da pişik bir qabdan su içərsə o qabda su qalar istər az olsun istər çox olsun həmin suyun təmiz olması Yəni, pişiyin su içdiyi qabda qalan suyun təmiz olması. Bu hədis Əbu Qətədə radiyallahu anhdan gəlir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, İnnəhə leysət binəcəs. İnnəmə hiyə minət tavvafinə aleykum. Deyir ki, həqiqətən o, yəni pişik necəs deyil, o sizin ətrafınızda dövr edənlərdəndir. Yəni, nə dövr edənlər? Yəni, ətrafınızda dövr edənlər nə deməkdir? Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem burada pişiyi evdəki xidmətçilərə bənzədir. Və daima ev əhlinin yanında, daima ev əhlinin yanında onların ətrafında dövr etdiyinə görə Peyğəmbər sallallahu aleyhi ve sellem xidmətçilərə bənzədərək buyurur ki, İnnəmə hiyə minət tavvafinə aleykum, onlar sizin ətrafınızda dövr edənlərdəndir. Və nəcis deyildir. Və bu hədisi Əbu Davud, Tirmizi, Nəsai və İbn Məcə rahimehumullah rəvayət ediblər. İmam Tirmizi rahimehullah hədisi səhihləşdirib və həmçinin İbn Xüzeymə rahimehullah da hədisi səhihləşdirib. Hədisdə gəlir ki, hədisin ünvanında gəldi ki, taharatu su'rul hirra. Su'r burada nədir? Yəni pişiyin yeməyindən və yaxud da içməyindən qalan qalığın təmiz olması. Burada həmin qalığa su'r deyirlər. Su və yaxud da yemək qalarsa ona su'r deyirlər. Hədisin ravisi Əbu Qətədə radiyallahu anhudur. Əbu Qətədə radiyallahu anhun adı Əl-Həris İbn-i Rib'i Əl-Ənsari Əl-Xəzrəci radiyallahu anhudur. Adı Həris İbn-i Rib'idir. Ənsarlardan olub Xəzrəc qəbiləsindən. Radiyallahu anhu Əbu Qətədə radiyallahu anhu Uhud döyüşündə iştirak eləyib və ondan sonraki döyüşlərdə və Əbu Qətədə radiyallahu anhuya Peyğəmbər sallallahu aleyhi ve sellemin farisi deyilərdi. Necə ki Peyğəmbər sallallahu aleyhi ve sellem bunu Səhih Müslimdə gələn hədisdə belə buyurub. Yəni Peyğəmbər sallallahu aleyhi ve sellemin farisi və Səhih Müslimdə gələn başqa hədisdə də gəlir ki, Əbu Qətədə radiyallahu anhu səfərlərin birisində Peyğəmbər sallallahu aleyhi ve sellemlə birlikdə səfər etdiyi zaman görür ki, Peyğəmbər sallallahu aleyhi ve sellem miniyində ikən yuxuya gedir və Peyğəmbər sallallahu aleyhi ve sellem minikdən düşməməsi üçün Əbu Qətədə radiyallahu anhu onu yəni onun üçün dayaq olur ki, o düşməsin və Peyğəmbər sallallahu aleyhi ve sellem oyanır Oyandığı zaman deyir ki, Həfizəkəllahu bimə həfiztə bihi nəbiyyəhu Peyğəmbərini qoruduğun üçün Allah da səni qorusun. Və Əbu Qətədə radiyallahu anhu Mədinədə 54-cü ildə vəfat edib. Və bu hədistə gəlir ki, Ət-Tavvafin. Tavvafin cəm'u tavvaf. Tavvaf sözünün cəmidir. Burada Peyğəmbər sallallahu aleyhi ve sellem pişiyi evin xidmətçilərinə bənzədir. Və huvə mən yatufu alə əhlihi və yaduru həvləhum bir rifqin. Və deyir ki, bu, yəni, ailəsinin ətrafında, yəni, ailənin ətrafında, evdəki insanların yanında dövr edən rifqlə onların yanında ətrafında olan deməkdir. Sonra buyurur ki, el-hadisu delilun ala taharati femil hirra. Hədisdir ki, pişiyin ağzının təmiz olmasına dəlalət edir. Pişiyin ağzının təmiz olmasına və həmçinin onun yediyi və içdiyindən qalan qalığın təmiz olmasına dəlalət edir. İttifaqla necasətin düşməsinə görə. Burada ittifaq hardadır necasətin düşməsi? Birincisi Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki, açıq aydın təsrih etdi. Yəni açıq aydın Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki, innəhə leysət necəsə.
O necis değildir. Yani pişik necis değildir buyurdu. Ve buyurdu ki o sizin etrafınızda dövredenlerdendir. Ve hemşinin sahabenin pişiğin kalığından elə bil ki dəstəmaz alması. Kalan sudan dəstəmaz alması. Ve bu hadis kısa olarak İbn Hacer Rahimullah burada qeyd edib hadisi. Hadisi İbn Hacer Rahimullah yani baba ait olan hissesiyle kifayetlenib. Ama hadis bütövlükdə belədir ki Kebşe binti Ka'b ibn Malik radiyallahu anhu Ebu Katade radiyallahu anhu'nun zövcəsi olur. Zövcəsi olur və o Ebu Katade radiyallahu anhu üçün su tökür ki dəstəmaz almaq üçün fəcəət hirrə fəşəribət minhu pişik gələrək həmin sudan içir. Və Ebu Qətədə radiyallahu anhu qabı aşağı eləyir ki, hətta pişik o sudan içsin. Kəbşə radiyallahu anhə deyir ki, Ebu Qətədə gördü ki, mən ona baxıram və mənə dedi ki, sən təəccüblənirsənmi? Dedim ki, bəli. Və bu zaman deyir ki, bu hədisi dedi. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki: "İnnehâ leyset binecis, innemâ hiye minettavvâfîn aleykum." Dedi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, o necis değildir. O sizin etrafınızda dövredenlerdendir. Burada Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki: "İnnehâ leyset binecis." O necis değildir. Peyğəmbər sallallahu aleyhi ve sellemin bu sözü pişiğin bütün əzalarının təmiz olmasına dəlalət edir. Bədəni və bütün əzalarının təmiz olmasına dəlalət edir. Amma bəzi alimlər isə pişiyin yalnız ağzının suyunun təmiz olmasını deyirlər. Amma hədisdə açıq aydındır ki, mütləq olaraq gəlir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bütün o bütövlükdə onun təmiz olmasını bildirir. Deyir ki, innehâ leyset necisə. Deyir ki, o necis deyildir. Və sonra şeyh buyurur ki, Es-sahih min əqval əhlil ilm ilhaqul himar vəl-bəğl bil-hirrə fi taharət su'rihə və əraqihə lil-illətil məzkura. Və sonra şeyh Abdullah Fəvzan Hafizəullah buyurur ki, səhih olan ilm əhlinin sözlərindəndir ki, yəni eşyəyi evdə olan eşyəyi, həmçinin qatırı bu səbəbə görə pişiklə bərabər tutmaq. Yəni, eşyək də, qatır da pişiklə bərabərdir bu məsələdə, bu səbəbdən ki, o da yəni, öz ailəsinin yanında, ailənin onlara ehtiyacı olduğu üçün. Və xüsusən də Peyğəmbər sallallahu aleyhi ve sellemin vaxtında ona minirdilər, qatıra minirdilər, eşyəyə minirdilər və sahabələrin əslində minirdilər və əgər necis olsaydı Peyğəmbər sallallahu aleyhi ve sellem bildirərdi. Çünki onu mindikləri zaman onun təri onlara bulaşa bilirdi və həmçinin onların qabından onlar su içə bilirdilər və Peyğəmbər sallallahu aleyhi ve sellem onlara onun necis olmasını bildirməmişdi və bu səbəbə görə, yəni buradakı illəyə görə, yəni buradakı səbəb nədir? Pişiyin ağzının suyunun necis olmaması, onun ev ətrafında, evdəkilərin ətrafında dövr etməsi, onların yanında olması və bu səbəb eşəkdə və qatırda olduğuna görə də, yəni bu səbəbə görə, bu səbəbdə onlar bir olduğuna görə, yəni onlar bu məsələdə necis olmamasında da birdilər. Əgər necis olsaydı Peyğəmbər sallallahu aleyhi ve sellem bildirərdi. Və sonra şeyh buyurur ki, burada həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellemin gözəl təliminə dəlalət var. Və Peyğəmbər sallallahu aleyhi ve sellem gözəl şəkildə təlim eləyərdi, bildirərdi, öyrədərdi.
Belə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem hökmü səbəbə bağladı. Hökmü səbəbə bağladı ki, bu səbəbə görə pişik təmizdir. Çünki o sizin evinizdə, sizin ətrafınızda dövrədənlərdəndir. Və burada da başqa faydalar var. Başqa faydalar var. Bu faydalardan da şəriətin ucalığı, kamilliyi, yəni ki, hər bir şeyin öz hikməti var. Hər bir şeyin öz hikməti olması. Və həmçinin mükəlləf insanın yəni bir şeyin hökmünü səbəbi ilə bərabər biləndə artıq imanının güclənməsi var. Yəni insan bir şeyin hökmünün yəni səbəbini də biləndə nəyə görə bunun hökmü belədir, artıq onun imanı güclənir və artıq elmi artır. Və həmçinin faydalardan ki, hökmün səbəbə bağlı olması. Hökmün səbəbə bağlı olması. Əgər səbəb varsa, hökmdə var. Səbəb yoxdursa, hökmdə yoxdur. Necə ki, əvvəlki hədislərdə götürmüşdük ki, yəni nəcasət baxımından, suyun nəcis olması baxımından, əgər suda vəsiflər, iyi, tamı və yaxud da rənginin dəyişməsi səbəbləri varsa, artıq hökmdə nəcasət hökmü olur. Yəni, hökm səbəbə bağlıdır. Ondan sonra bu hədisin şərhində İbn-i Seymin Rəhməullahın şərhinə baxırıq, faydalarına baxırıq. İbn-i Seymin Rəhməullah bu hədisdə başqa faydalar qeyd edir. Burada buyurur ki, insana yaraşan budur ki, İbn-i Seymin Rəhməullah faydalardan deyir ki, görəndə ki, bir insan, bir şəxs halın görəndə ki, hər hansı bir məsələdə onda qəribəlik var. Yəni, o nəyisə qəribə görür, o nəyisə başa düşmür, onun üçün təəccüblüdür ki, yaxşı olan budur ki, ona göstərsin, onu bildirsin. Necə ki, Əbu Qətədə radiyallahu anh gördü ki, zövcəsi bu məsələdə artıq yəni, təəccüblənir ki, necə olur ki, yəni, dəstəmaz aldığı suyu, yəni, əti yeyilməsi caiz olmayan bir heyvanı, yəni pişiyə içirir, sonra yenə həmin sudan dəstəmaz alır. Bu zaman Əbu Qətədə radiyallahu anhu Peyğəmbər Əbu Qətədə radiyallahu anhu burada Peyğəmbər sallallahu aleyhi ve sellemin hədisini qeyd edir və zövcəsinin ki bu təəccübü itirir. Yəni insan çalışmalıdır ki buyurur ki İbn-i Seymin Rəhməullah insan çalışmalıdır ki görəndə ki qardaşında belə bir hal var bu halı ona bildirərək bu halı ondan qaldırsın və bundakı təəccübü itirsin. Və bu da deyir ki Peyğəmbər sallallahu aleyhi ve sellemin bir yəni sünnəsi idi. Yəni necə ki Salman Farisi radiyallahu anhunun qissəsində gəlir ki Salman Farisi radiyallahu anhu eşidir ki Peyğəmbər sallallahu aleyhi ve sellemin peyğəmbərlik mühürü var. İki çiyninin arasında arxadan belində iki çiyninin arasında hansı ki Peyğəmbər sallallahu aleyhi ve sellemin peyğəmbərliyinə və onun sonuncu peyğəmbər olmasına dəlalət edən möhür idi. Və keçir Peyğəmbər sallallahu aleyhi ve sellemin arxasında oturur. Peyğəmbər sallallahu aleyhi ve sellemin arxasında oturur ki, onu görmək üçün, amma Peyğəmbər sallallahu aleyhi ve sellem heç nə demir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem görür ki, yəni bu Salman Farisi radiyallahu anhu nəsə görmək istəyir və başa düşür bunu və bu zaman heç Salman Farisi radiyallahu anhu ondan soruşmadan Peyğəmbər sallallahu aleyhi ve sellem öz paltarını, ridasını aşağı salır ki, hətta Salman Farisi radiyallahu anhu həmin möhürü görməsi üçün. Sonra şeyh buyurur ki, İbn-i Seymin rəhməullah pişik təmiz heyvandır. Baxmayaraq ki, onun ətinin yeyilməsi haramdır. Ətinin yeyilməsi haramdır, amma təmizdir. Amma bizdə əsl var ki, şeyh buyurur ki, əsl var ki, hər bir əti yeyilməyən heyvan nəcisdir. Əsl budur ki, hər bir əti haram olan, yeyilməsi haram olan heyvanlar nəcisdirlər. Lakin bəzi heyvanlar var ki, bəzi səbəblərə görə şəriət onları istisna eləyib. Bəzi səbəblərə görə şəriət onları istisna eləyib. Onlardan da birisi pişikdir ki, yəni onun səbəbi də nədir istisna olmasının? Səbəbi də odur ki, yəni o artıq ev əhlinin ətrafında olur və istər istəməz onun yəni bədəni ev əhlinin əşyalarına, ev əhlinə toxunur və buna görə bu səbəbdən şəriət bunu yəni nəcislikdən qaldırıb, yəni nəcis olmamasını bildirib.
necis olmamasını bildirib. Və həmçinin İbn Hüseymin Rahimullah buyurur ki, həmçinin heyvanlardan istisna olunan, yəni əti yeyilməsi haram olan heyvanlardan istisna olunan həmçinin həşəratlardır ki, hansı ki onlarda qan yoxdur və o həşəratlar da necis deyildir. Və sonra Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədisindən bizə aydın olur ki, Allah-u Teala'nın öz məxluqatına rəhimli olması, hansı ki onlar üçün çətin olan bir şeyi, onlar üçün yüngülləşdirib. Ki o pişiyin o ağız suyundan, onun bədənindən tamamilə çəkinmək çətin olduğuna görə artıq şəriət bunun nəcis olmamasını bildirib. Buyurur ki, innəhə leysət bi nəcəs, innəmə hiyə minət tavvafin. O nəcəs deyildir, sizin ətrafınızda dövr edənlərdəndir. Yəni, bu da bir qaydadır ki, İslam şəriəti rəhmət üzərə qurulub, rahatçılıq üzərə qurulub, bağışlamaq üzərədir. Yəni, İslam şəriəti vəsiflərindəndir ki, bağışlayandır, rəhmət şəriətidir. Və qayda olaraq bunu götürün, Allah-u Teala'nın kəlamından və həmçin Peyğəmbər sallallahu aleyhi ve sellemin kəlamından. Allah-u Teala Quran-ı Kerimdə buyurur ki, Yuridullahu bikumul yusra və la yuridu bikumul usr. Allah-u Teala sizin üçün rahatlıq istəyir, sizin üçün çətinlik istəmir. Və başqa ayədə, Həcc surəsi 78-ci ayədə buyurur ki: "Və mə cəalə əleykum fid-dīni min hərac." Allah Teala sizin üçün dində heç bir çətinlik qoymamışdır, çətinlik etməmişdir. Və həmçinin sünnədə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "İnnəd-dīnə yusrun." Həqiqətən din rahatlıqdır. Və başqa hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Və lən yuşəddəd-dīnə əhədun illə qələbə." Və kim deyir ki, dində şiddətli olmağa həddi aşmağa çalışarsa, yəni şiddətli olmağa çalışarsa, din ona qalib gələr. Və bu hədis yəni onu bildirir ki, dində daha şiddətliliyə, daha həddi aşmağa getmək olmaz və şəriətin çərçivəsi içərisində əməl etmək lazımdır. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm başqa-başqa şəhərlərə İnsanlar, dəvətçilər göndərərdi və buyurardı ki, yəssiru və la tuəssiru və bəşşiru və la tunəffiru. Rahatlaşdırın, çətinləşdirməyin, müjdəliyin, qaçırmayın. Fə innəmə buistum müyəssiran, müyəssirinə və ləm tubəətu müəssirin. Siz yalnız rahatlaşdıran olaraq göndərilmişsiniz və çətinləşdirən olaraq göndərilməmişsiniz. Ondan sonra və şeyx buyurur ki, bütün məsələlərdə şəriət belədir. Yəni, insanları dəvət etdiyin zaman da çalışmaq lazımdır ki, insanları dəvət etdiyin zaman onlarda hər hansı bir günah gördüyün zaman düzdür, səndə yəni qeyrət var ki, İslami şəriətə yəni qeyrət var ki, günahı istəmirsən. Yəni, İstəyirsən ki, o münkəri inkar eləyəsən və bunun üçün deyir ki, qəzəblənmək və ona qarşı şiddətli olmaq deyir ki, olmaz. Yəni, günah işləyənə qarşı şiddətli olmaq, ona qarşı yəni, o şiddəti göstərmək düzgün deyil. Şək yoxdur ki, insan günaha görə qəzəblənir. Şək yoxdur ki, insanda qeyrət olmalıdır və şeyx buyurur ki, yəni insanda qeyrət olmalıdır və kimdə ki, yəni dini qeyrət yoxdursa, artıq onun qəlbi ölmüşdür. Yəni günahları gördüyün zaman, yəni o günahlarla qəlbində heç olmasa narazılıq keçirmirsə və bu qeyrət onda yoxdursa, artıq onun qəlbi ölmüşdür. Lakin yəni sən yəni şiddətləndiyin zaman, qəzəbləndiyin zaman sən nə istəyirsən? Yəni istəyirsən ki, bir dəfə həmin qeyrəti öldürəsən, yoxsa istəyirsən ki, qarşındakı islah olsun? Və şeyx buyurur ki, bizə, yəni əsas bizdən tələb olunan, biz yəni həmin günahı gördüyümüz zaman qarşımızdakini, yəni qardaşımızı islah eləmək. Yəni gördüyüm zaman ki, bir kişi günah bir əməl eləyir, şəhk yoxdur ki, mən o günahı pis görürəm və qəlbimlə
onu inkar edirəm. Lakin bu şəxsi isə müalicə etməliyəm. Yəni bu şəxsi müalicə etməyə çalışmalıyam ən gözəl yolla. Ki hansı yol? Mən istəyirəm ki o islah olsun. Deməli islah olması üçün ən gözəl yolu seçməliyəm. Və ən gözəl yolda şək yoxdur ki Peyğəmbər sallallahu aleyhi ve sellemin yoludur. Peyğəmbər sallallahu aleyhi ve sellem mülayim idi. Ve necə ki Allah Teala Kur'an-ı Kerim'de buyurur ki: "Ve lev kunte fazzan galizal qalbi len fazzu min havlik." Eğer sen kalbi sert, yani sert kalpli ve kaba olsaydın onlar senin etrafından kaçardılar. Ve Peygamber sallallahu aleyhi ve sellem mülayim idi ve şefkatli idi öz ashabı için ve insanları davet ettiği zaman insanlar için. Ve insan kalbinde yerleştirmelidir ki başkası için islahın istemesini. İnsan kalbinde başkası için islahın istemesini kalbinde yerleştirmelidir ve insan ne kadar bunu qəsd eləyərsə, qəlbində niyyəti yalnız qarşısındakının islahı olarsa, artıq istər istəməz insan yəni ona aparan ən gözəl yolu seçəcək və ona aparan ən gözəl yola yəni nail olacaq və Allah Teala da onu həmin işə müvəffəq eləyəcək. Və Allah Teala eşidib faydalanlardan eləsin, Allah Teala bizi rahatlaşdıranlardan eləsin, çətinləşdirənlərdən yox, Allah Teala bizi haqqı haqq kimi göstərib, ona tabi olanlardan eləsin. Batili batil kimi göstərib, ondan çəkilənlərdən eləsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və səhbihi ecmain. İxlasla.com saytı tərəfindən təqdim olundu.